COVID-19'la bağlı ilkin mərhələ xəstə sayında ciddi azalma müşahidə olunduğu zaman bitmiş sayıldı. Necə ki, bir müddət əvvəl Azərbaycan da buna şahidlik etdi. Amma ardından yoluxmayla bağlı dəyişən vəziyyət pandemiyanın payız dövründə bizi haqladığını göstərdi. Maraqlıdır, çoxlarının dırnaqarası yanaşdığı indiki vəziyyət nə dərəcədə təhlükəlidir? Əksər infeksiyon xəstəliklər kimi koronavirus da bir mərhələdə yekunlaşmadı. Pandemiyanın yaz və yay aylarına təsadüf etməsi, vaxtında görülən tədbirlər onun təhlükə arealını hardasa azaltdı. Amma bir müddətlik. Çünki soyuq havalarda immun sistemi zəiflədiyi üçün xəstəliyə qarşı müqavimət azaldı. İndi nəticə itibarilə yoluxma sayı artan dinamika nümayiş etdirir. 100 il bundan qabaq İspan qripində də ikinci dalğa var idi və təəssüf ki, birincidən daha da ölümcül idi. Çünki İspan qripinə davamlı immunitet yaranmırdı və ikinci, üçüncü dəfə insanlar yoluxa bilirdilər. Covid zamanı ikinci, üçüncü dəfə yoluxmanı demək hələ çox erkəndir. İnşallah bu ikinci dalğa zamanı məlum olacaq ki, həqiqətən təkrarı yoluxmalar var, yoxsa yox. Hazırki gedişata görə xəstəliyin aktivləşməsi, soyuyan havalara görə isə insanların qapalı məkanlarda daha çox vaxt keçirməsi gözlənləndi. Məsafələrin azaldığı, təmasların çoxaldığı bir vaxtı isə yoluxma ehtimalının artması ehtimalı var. 24 yaşım var, indiyənə kimi heç bir xəstəlik, ciddi bir xəstəlik keçirtməmişəm. Özüm idmanla məşğulam. Bir ay bundan əvvəl qızdırmam oldu. İdad bilməmi itirdim. İnanmırdım ki, korona olaram. Ta ki, atamın analizin cavabı pozitiv çıxana kimi. Mən də getdim, analiz verdim. Əfsuslar olsun ki, məndə də müsbət çıxdı. Müalicəm ev şəraitində, həkim nəzarətində oldu. İndi heç bir xəstəliklə bağlı şikayətim yoxdur. Atam da sağalıb, mən də. Pandemiyanın payız dövründə bu kimi halların təkrarlanacağından heç kim sığortalanmayıb. Məsələ ilə bağlı ən pis məqam indiki dövrdə onun müalicəsini daha ağır keçirmək ehtimalının varlığıdır. Elə bu səbəbdən dolayı ikinci dalğa daha ciddi narahatlığa səbəb olur. Payız və qış aylarında onsuz da viral infeksiyalar yayılırdı. Yəni indiyə nə qədər influenza tipləri, məsələn keçən il influenza A və B salğını var idi, Epstein-Barr virusu salğını olur və s. bunlar onsuz da var. Təsəvvür edin ki, bir insan payızın əvvəlində bir dəfə influenzaya, bir dəfə də Epstein-Barr-a yoluxub, üstündən bir ay keçəndən sonra COVID-ə yoluxsun. Təbii ki, bu fəsadsız ötüşməyəcək. Ağciyərdə və bronxlarda zədələnmə ocaqları meydana gələcək və növbəti dəfə COVID-ə yoluxmanı daha ağır keçirdə bilər. İnfeksiyanın simptomlarının bəzi şəxslərdə çox yüngül və ya asimptomatik olması xəstəliyə qeyri-ciddi yanaşmağa əsas vermir. Çünki həmin şəxslər belə başqalarını yoluxdura və ətrafdakılar üçün təhlükə mənbəyinə çevrilə bilər. Nazənin Zaman Elgün isə oğlu Gəncə.